İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin daha çox əhalini əhatə etməsi məqsədilə regionlarda da müvafiq mərkəzlərin yaradılmasına başlanılıb. Bunlardan birincisi İsmaillıda Dost ailəsinə qoşulan Dost evidir. Azərbaycan Respublikasının birinci vitse-prezidentinin təşəbbüsü ilə yaradılmış və 2021-ci ilin oktyabrında istifadəyə verilmiş Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin məqsədi şəhid ailəsi üzvləri, əlilliyi olan şəxslər, valideynini itirmiş uşaqlar, az təminatlı ailələrin övladları sırasından istedadlı şəxslərin yaradıcılıq potensialının inkişaf etdirilməsidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya məlumat verdi ki, istifadəyə verilən Dost evi bir mərtəbəli olmaqla 2 blokdan ibarətdir. Sərgi və satış mərkəzində benefisiyarların hazırladığı əl işlərinin nümayişi, o cümlədən satışı həyata keçiriləcək. Hazırda mərkəzdə dulusçuluq, bədi oyma, xalçaçılıq, vitraj və boyama sənəti üzrə hazırlanan 150-yə dək əl işi təqdim edilir. Bölgədə yaşayan və Dost evinə cəlb olunmuş əlilliyi olan şəxslər və digər həssas qrupların hazırladığı sənətkarlıq nümunələri də burada nümayiş olunaraq satışı həyata keçiriləcək. Sərgi satış mərkəzi göründüyü kimi həm də milli mədəniyyət nümunələrimizin təbliğinə xidmət edir. Dost evində 10 istiqamət üzrə 6 emalatxana, dulusçuluq, bədi oyma, misgərlik, zərgərlik, xalçaçılıq, bədi tikmə, toxuma, dərzilik, kəlağayı istehsalı, un və qənnadı məmulatları üzrə emalatxanalar fəaliyyət göstərəcək. Mərkəz müvafiq peşə hazırlığı kursları üçün təlim bazası rolu oynamaqla yanaşı, özünü məşğulluq layihələrinin icrasına da dəstək olacaq.
İsmaillıda istifadəyə verilən Dost evi bölgədə yeni iş yerlərinin yaradılmasına, o cümlədən əlilliyi olanlar və digər həssas qrupların məşğulluq və gəlir imkanlarının artırılmasına, milli sənətkarlığın inkişafı və təbliğinə, bölgədə turizm imkanlarının artmasına, ekoloji təmiz məhsulların satışına, keyfiyyətli İAŞ xidmətinə dəstək verəcək. İnklüziv kafe sayəsində əlilliyi olan şəxslər işə cəlb edilərək ictimai iaşə xidmətləri təşkil olunacaq. Biomarket sayəsində isə ekoloji təmiz kənd təsərrüfatı məhsulları satılacaq. Eyni zamanda bildirildi ki, benefisiyarların, təlimçilərin və digər əməkdaşların əlilliyi olan şəxslər və digər həssas kateqoriyadan seçilməsi nəzərdə tutulur. Qeyd edək ki, Dost İnklüziv İnkişaf və Yaradcılıq Mərkəzində bu vaxta dək 470 benefisiyar müxtəlif yaradcılıq istiqamətləri üzrə təlim, sosial pedagoji və psixoloji xidmətlərdən yararlanmışdır. Hazırda mərkəzdə 186 nəfərə xidmət göstərilir.